sual verirlər, insanla Allah arasında olan pərdə nədir? Deyir, mən. Egodur, mən. İmam Sadıqdan soruşur. Deyir, bəs çarəsi nədir? Deyir, Allah qabağında özünü fəqir bilmək. Allah qabağında özünü gücsüz bilmək. Çünki insan gücsüz biləndə özünü istərsiniz Allaha sığınır. Sığınanda birləşirsən orada. Bir dənə damcı gəlir düşür dəryaya. Çevrilir orada özü də dərya. İnsanların bütün, nə müasirin, nə keçmişin, bütün günahların kökü gəlir, bir dənə təkəbbürün üstünə çıxır. Adam deyər ki, məsələn, özən təkəbbür. Məsələn, qeybətin təkəbbürlə nə əlaqəsi var? Qeybəti kimisə xoşuma gəlməyən adam üçün eləyirsən. Onu aşağılamaq istəyirsən, özün yuxarıda olasan. Onu aşağılayırsan. Bir adamı sevməmək özü də təkəbbürdən irəli gəlir. Hansı günahı deyirsən? Sən şərabı götür, sən qumarı götür. Bu şərab var, məsəl üçün, neysə ləzzət eləyir. Mən var da burada, ego var da, mənə ləzzət eləyir. Hətta ən bədbaxtçılığı odur ki, bəzi insanların ibadəti də təkəbbürdəndir. Ki, mən ibadətdə rahat oluram. Sözü var, rahatlanıram, təbiyyətlə bütövləşirəm, Allahla bütövləşirəm, nə qədər mən olar, mən nədir? O, bunu sındırmaq üçün fədakarlıq lazım, egonu sındırmaq üçün, o məni yığışdırırsan, o, ancaq o.